Hasan el-Basri rahimehullah buyurur ki gözlərimlə hər hansısa baxanda və ya dilimlə hər hansı bir sözü danışanda və ya əlimlə nə isə tutanda və ya ayağımla hər hansısa gedəndə bir anlıq baxırdım. Əgər Allah tebaraka və taala itaat idisə, onu danışırdım, ora baxırdım, onu tuturdum və ora gedirdim. Yox, əgər ağsili idisə, onu etmirdim deyir. Hamsə Muhammed ibn Fəzıl Rəhiməllah buyurur ki: "Mə xətəvətü mundu 40 sana xətva li-ğeyrillah." Muhammed ibn Fəzıl Rəhiməllah buyurur ki, 40 ildən bəridir ki, Allahdan başqası üçün addım atmıram. Yəni 40 ildir ki, addımlarımı yalnız Allah üçün atıram. 40 ildir. Və Allah təbāraka və təala bizi onun üçün onun rızasını əldə etmək üçün addım maratonlarından etsin. İxlaslan.com saytı tərəfindən təqdim olundu.